Salam əziz kanal izləyicilərimiz. Bugün sizlərə Binəqədi qəsəbəsində əsas yoldan 80 metr məsafədə 1.5 sotda 1 mərtəbə 3 otaqdan ibarət super təmirli gözəl bir həyət evi ilə tanış edəcəm. Həyətinin görünüşüdür. Son tamamlanma işləri gedir hal-hazırda. Gördüyünüz kimi həyətinə haqlaya döşənib. Bir maşın tam olaraq rahat çıxa biləcək həyəti var. Həyətində sanitar qovşağı, yerdən kürsüdür. Göstərim tam olaraq sizin üçün. 8 daş kürsüdür. Həyətində yerləşən sanitar qovşağıdır. Kombi sistemi üçün nəzərdə tutulmuş yer. Gördüyünüz kimi xətlər çəkilib, sadəcə radiatorun və aparatın alınıb quraşdırılması qalıb. Evimiz cütdaşdan tikilib. Hal-hazırda qalxıb evin içi ilə sizi yaxından tanış edəcəm. Gördüyünüz kimi pilləkənlər ağlaydandır. Həyətin ümumi görünüşüdür. Bir maşın tam olaraq rahat çıxa biləcəyi həyəti var. Daxil oluram evin içinə. Qeyd edim ki, evimiz məktəbə, bağçaya dayanacağı çox yaxın bir ərazidə yerləşir. Qapıdan daxil olan kimi belə bir dəhlizimiz var. Evimiz ümumilikdə yaşayış sahəsi 85 kvadrat metrdir. Yeni təmirdən çıxmış evdir. Qapıdan daxil olan kimi sağ tərəfdə belə bir mətbəximiz var. Köç yaşa bir evdir, yəni tam olaraq təmirdən yeni çıxır. Evin qonaq otağı, yəni zalı, göstərim tam olaraq sizin üçün. Geniş bir zalı var. Divarda gördüyünüz kimi hər tərəfdə fiqur yığılıb. Dekorla işlənib divar. Aboylar açıq aboylardır. Tavan hündürdür. Kombi sisteminin xətləri tam olaraq çəkilib. Yenə qeyd edirəm, məktəbə dayanacağı bağçaya tam yaxın bir ərazidədir. Su, işıq, kanalizasiya xətləri var. Qiymət 45 min manat nəzərdə tutulub, real alıcı olsa qiymətdə endirim də olunacaq. Bu bir yataq otağımız, göstərim. Divarda gördüyünüz kimi yenə dekor yığılıb, dekorla işlənilib. Bu isə digər bir yataq otağımızdır. Otaqlarımda sıxırdı otaqlar deyil. Göstərim tam olaraq sizin üçün. Videonun daxilində birbaşa, yəni bu evlə bağlı sualları olanlar üçün nömrə qeyd olunacaq. Bu evin sanitar qovşağıdır. Bu evin sanitar qovşağıdır, tam olaraq göstərim sizin üçün. Aksesuarlar da quraşdırılıb. Köç yaşa bir evdir, gözəl bir həyət evidir, yenidə təmirdən çıxıb, qiymət də yerinə görə münasib bir qiymətdir, real alıcı olsa qiymətdə də endirim olunacaq. Deməli, bu gözəl həyət evimiz Binəqədi qəsəbəsində əsas yoldan 80 metr məsafədə 1.5 sotda 1 mərtəbə 3 otaqdan ibarət gözəl həyət evidir. Evin ümumi sahəsi 85 kvadrat metrdir, yəni yaşayış sahəsi. Qiymət 45 min manat nəzərdə tutulub, real alıcı olsa qiymətlə indirim olacaq. Qazı suyu işığı var. Binəqədi ərazisində olan bütün evlərə, yəni videonun daxilində olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bütün evlər, yəni bizim kanalda var.
yaxud da videoda gördüyünüz birbaşa nömrə ilə əlaqə saxlayın. Hər cibə uyğun evlər bizim kanalda təklif olunur. Videomuza sona dək baxıb, kanalımıza abunə olub, bildirişləri açıb, videomuzu paylaşmağı unutmayın.